Bakı Metropoliteni Qapalı Səhmdar Cəmiyyətinin mətbuat xidmətinin rəhbəri Bəxtiyar Məmmədov bildirib ki, yeni stansiya üçün ayrılan ərazi təmsil etdiyi qurum tərəfindən hasarlanıb. Stansiyanın yeri artıq məlumdur. Şərti adı Y14 adlandırılır. Yeni metro stansiyası Dərnəgül Xətai xətti üzərində, yəni yaşıl xəttdə yerləşəcək. Xətaydan sonrakı stansiya olacaq. Bəxtiyar Məmmədov qeyd edib ki, stansiyadan əsasən tikilməkdə olan Ağşəhər yaşayış məntəqəsinin sakinləri rahatlıqla istifadə edəcəklər. Xatırladaq ki, Bakı Metropolitenin perspektiv inkişaf planına uyğun olaraq tikilməkdə olan yaşıl xəttin ümumi uzunluğu 41,8 kilometr olacaq. Yaşıl xətt Bakının Xətayi, Nəsimi, Yasamal, Binəqədi, Nəriman Nərimanov, Nizami, Sabunçu və Suraxanı rayonlarını əhatə edəcək. Perspektiv inkişaf planına uyğun olaraq, gələcəkdə bu xətt üzrə Bakı metrosunda ilk dəfə qatarların dairəvi hərəkəti təşkil olunacaq. 23 stansiyası olacaq bu xəttin Dərnəgül, Azadlıq Prospekti, Nəsimi, Memar Əcəmi, 20 Yanvar, İnşaatçılar, Nizami, Cəfər Cabbarlı və Xətai stansiyaları artıq istismardadır. Xəttin bir elektrik deposu hazırda inşa olunur, daha biri isə layihələndirmə mərhələsindədir.